Yaşasın, yüzün ayrı lezzeti var. Tabiat. Dere geniş dağ azamet. Azalanda dizde taqat, düzün ayrı lezzeti var.
yatağında, haray çekir kucağında, doğma yurdun ocağında közün ayrı lezzet var, közün ayrı lezzet var. Kəndin hər neymətdən yenə var payı. Qayanın kəkotu dağın qar payı. Uzanıb yatdığım çəmən çarpayı nə yaxşı görüşdük. Nə yaxşı yenə. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Nə yaxşı görüşdük. Yenə də sizlərlə bu gözəl görüşün ovqatını, əhvalını yaxşı etmək üçün biri-birindən gözəl sənətkarlar seçib görüşünüzə gəldik. Bəli, biz bugün kövrəldən payızdan, coşduran bahardan, bizi sərt eyləyən qışdan danışacağıq. Yəni, təbiətin tərənnümündən. Studiyamızın qonaqlarını böyük məmnuniyyətlə təqdim edirəm. Beləliklə, sevilən şairimiz Kamil Təbib, ustad aşığımız Aşıq Əhliman Rəhimov, çox sevilən bir aşığımız Aşıq Mehdi Mənsimov və gənc istedadlı aşığımız Aşıq Yolçu Salmanlı. Hörmətli qonaqlarımız, hər birinizi ürəkdən salamlayıram. İctimai televiziyanın efirindən əz və dəyərli tamaşaçılarımızın qarşısına çıxmağın bəxtiyarlığını gəlin hər fürsətimizdə elə verilişimizin əvvəlindəncə bildirək. Buyurun. Çox sağ olun, Qorxmaz müəllim. Mən də İctimai televiziyanın bütün seyircilərinə öz minnətdarlığımı bildirirəm. İctimai televiziyanın rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Və arzu edirəm həmişə elə sözümüz, söhbətimiz bahar təravətdir. Bahardan bu cür mövzulara toxunaq biz. Çox məmnun olduq. Yəni, verilişə dəvət etdiyinizə görə sizə təşəkkür edirəm. Çox sağ olun. Şairlərin, yaradıcı aşıqların ki, onlar da şeir yazıblar. Təbiət mövzusunda yazması, dağlardan yazması ənənənin davamı anlamını daşıyır, yoxsa hər kəsin bir təbiətdən bir ilham payı var. Bax, ondan istifadə edərək üzünü o dağlara tutur. O meşələr, o gür bulaqlar, deyək o sıldırımlar, o şiş qayalar. Bütün şairlərdə bu hal müşahidə olunur. Konkret olaraq, bu ənənənin davamı anlamında vacibdir, yoxsa hansısa zərurətdən doğur? Deyir, bu dünyada yaxşı yaman öz yerini bilməlidir. Qarğa qarğa olduğunu anlamırsa, gülməlidir. Ucuzunu baha satma, köçünü hər köçə qatma. Təbin yoxsa başa qartma, söz ürəkdən gəlməlidir. Ürəkdən gələn söz yaddaşlara hopur, yaddaşlara. Əlbəttə görüb götürmək yazmaq. Təbiəti, dağları, dərələri, aranın öz yeri, dağın öz yeri. Hası da ki, hər fəslin özünün ayrı bir hüsnü var. Dağlar bir səcdəgah yeridir mənim aləmimdə. Qaldı ki, siz payızdan getdiniz, söhbət. Ümumiyyətlə, təbiət. Deyir ki, andırardı, deyərdi, qandırardı, payız özün yetirdi, yay bizi yandırardı. Çox gözəl. Və şair necə fikirləşir bu barədə? Bilirsiniz, Qorxmaz müəllim. Bizdən də əvvəl klassiklər dağlar haqqında Aşıq Ələsgərdən tutmuş, Aşıq Alıdan tutmuş, dağlar haqqında, təbiət haqqında öz fikirlərini, gözəl şeirlər yaradıblar ki, bəzən elə şeirlər var ki, o Ələsgərin dağlar şeirini oxuyandan sonra heç insan dağlar şeiri yazmaq istəmir o dərəcədə ki, o məcazlar ki var, toxunub Aşıq Ələsgər. Amma o ənənə deyil ki, mütləq Aşıq Ələsgər yazıb biz də yazmalıyıq. Sadəcə insan, təbiət, həmahəng. Təbiətin, insan da təbiətin məsuludur. İnsan təbiətin qoyununa gedəndə, istərsə də söz adamları təbiətlə həmahəng olanda nəinki dağlara, bir çiçəyə, bir gülə, bir nərgizin, bir bənövşənin boynunun bükməsinə, bir lalənin qızarmasına. İndi mən sizə misal çəkəcəm, rəhmətli Ənvər Rza bir lalə ilə söhbət şeiri var. Deyir, canın mən tək insafsıza qızırmı, lalə qızırmı? İnsan anlasa suçunu qüsurmu, lalə? Qüsur mu? Dağ, qardaşım, kəmən bacım, boz otlar ümid qaxacım. Yenə mənim bəxt ağacım qısır mı, lalə? Qısır mı? Dəlisiyəm şiş qayanın, quşu getdi quş qayanın. Yanağından yaş qayanın sızır mı, lalə? Sızır mı? Yəni, burada Ənvər Rıza rəhmətlik lalə ilə söhbətdə o dərəcədə məcaz orada. Elə bir nəfərlə şəxsi canlı söhbət edir. Yəni, bu ənənə deyil. Bu, hər bir şairin fərdi özünün təbiətə münasibətidir və təbiətlə istənilən məqamda
deməli, təmasda olanda o ilhamı gəlir, yazır. Çox sağ olun, təşəkkürümü bildirirəm. Cavabınız təbii ki, qaneci idi. Amma istəyərdim ki, bu gözəl söhbəti bir gözəl aşıq havası ilə, bir gözəl şirin səs ilə də bəzəyək. Buyursun bizim gənc aşığımız Yolçu Salmanlı.
herkesi yallama. Söz nedir, söz nedir, herkesi yallama. Kamil bu hikmet bilenler bilir de, din almay de, din almay de, din almay de. Əzizlərimiz, bəli, biz gənc aşığımız yolçu Salmanlının ifasında şəhərli havasını eşitdik. Balabanda müşayiət edirdi gənc aşığımızın sənət dostu, bizim balabançı qardaşımız Gəncəvi Kəlbəcərli. Təşəkkür edirəm sizə də, sənət dostunuza da uğur arzulayıram. Bu yaşınızda artıq ciddi səhnələrdən, profesional məkanlardan sözünüzü deməyə, səsinizi çatdırmağa ki başlamışsınız. Cürətinizdən dolayı və bir də istedadlı olmağınızdan dolayı sizi yəqin ki tamaşaçılarımız da alqışlayır, var olun. İstəyərdim Aşıq Mehtiməsim orada söhbətə qoşulsun. O həzin oxumaq, o niskilli oxumaq deyək ki təsadüfən baş vermir. Duyğuların təcəssümüdür o səsdəki o ecazkarlıq. Aşıq Mehti, gözəl bir şeir oxuyurdunuz. Yay oldu mu bir yaylaqda olasan, narın narın yağış yağa, çəngələ kəkotunu gül qarışıq yolasan, yar yoldaşın təngələ. Bax, o gənclik illərindən dağlarda yaşayanlar üçün təbiət mövzusu xüsusən aktualdır. Rəşid Poladoğlu deyirdi ki, yazda şehə çox batmışam, o dağların qucağında kəhlikləri oyatmışam o dağların qucağında. Yəni o dağların qucağında yaşayanlar üçün təbiətin qiyməti ümumiyyətlə ayrıdır, başqa cür ölçülür. Buyurun, sizin üçün nədir bu mövzu? Çox sağ olun, Qorxmaz müəllim. Mən bütün ozan sevərləri salamlayıram. Şairlərdə də, aşıqlarda da bir coşqunluq yaranmalıdır, bir həvəs yaranmalıdır, bir sevgi yaranmalıdır ki, o şiir oradan doğulsun, yaransın. Amma gözəl olmalıdır. Dağlar, böyür-böyürə iki dənə dağ götürək. Biri yaşıllıq, çəmənlik, güllü, çiçəklidir. Biri də bir keçəl qumsaq dağdır. Bozdağ. Bozdağdır. O dağa üç şiir yazılar, onun qumuna mı görə, bozluğuna mı görə, ucalığına mı görə, ama yaşıllığına görə, gül çiçəyinə görə, gözəlliyinə görə bu dağa daha çox şiir yazılar. O gözəllik gözlə görünürsə, o sevgi yaranmalıdır, şairi də düşündürür, şiir yazır. Mən özüm də körpəliyimlə o dağların qoynunda büyümüşəm. Gözüm açandan o gözəllikləri görmüşəm. Dağdır. Ətəyindən bir çay axır, sinəsində bir bulaqdır, ətrafında yaşıllıq, gül çiçək, moruqluq, həmərsinlik. Nə bilim, belə bu gözəllikləri görüb, mənim ağlıma gəlməz, inanmaram ki, bir şair orada bir şeir yazmasın. O gözəllik özü məcbur eləyir. Və şairi bəlkə də hələ şair eləyən elə o dağların o gözəlliyin özüdür, bəlkə də şair olmazdı. Çox haqlısınız. Ənvərzə şeirlərinin birində deyir ki, dağın biri maya, dağın biri nər. Deyək ki, iki dağı biri-birinə necə ünsiyyətdə verib. Dağın biri maya, dağın biri nər. Duman da, çiskin də ora bir yenər. Dağda saray tiksən, gülünç görünər. Dağların ləzzəti dəyəsindədir. Nə dağdan doyuram, nə də arandan. Aran da gözəldir, dağ da gözəldir. Nə baxçadan doydum, nə də ki bağdan. Baxça da gözəldir, bağ da gözəldir. Çox gözəldir. Rəhmətli Hüseyin Arif bir gözəl şeiri var. Hamı bilir o şeiri. Deyir ki, gəl çıxaq seyrinə uca dağların, çəmən olan yerdə xalça nə lazım? Gözündən su içək buz bulaqların, lülfər olan yerdə dolça nə lazım? Yəni, təbiətin özünün qoynunda, insanın təbiətlə təmasda olanda, həyatda insan özünü çox sərbəst hiss edir və o təbiətin də özünün, insanın özünün o təbiətin məhsulu olduğunu anlamını başa düşür. Sanki ruhən təbiətə qarışırsan, əriyib qarışırsan təbiətə. Bəzən şairlər, Qorxmaz müəllim, görürsünüz ki, yazarlar ən çox haradasa gedib dincəlib istirahat eləyəndə dağa tərəf, sərt yerlərdə istirahat zonaları seçirlər ki, orada yaradıcılıqların davam eləsin. Düz-düz şeir sifarişlə də heç vaxt yazılmır, amma yenə də o ruhən dincəlir, o təbiətin qoynunda olanda bütün insan saflaşır və onun da yaradıcılıq məhsulları daha uğurlu alınır. Çox dağlar şeir var. O dağlar şeirlərindən bir-bir oxuyanda mən onu bilirəm və hiss edirəm ki, bu şair bu dağda uşaqlığından böyüyüb axırını, ömrünün axırını bu dağda yaşayıb, yaradıbdır. O şeirdən özü məlum olur. Amma elə dağlar şeiri var ki, bu insan bir yazda gedib dincəlməyə, bəyək gözəl şairimiz Kamil Təbib deyən kimi,
dincəlməyə gedib, yaylağa gedib. O yaylaqda olan müddəti görüb. Həmin müddəti orada qeyd edilib. O şeirində dağların həmin hissəsi tərənnüm eylənir. Amma o dağın özün ətəyində doğulub. Ömrünü günün o dağın ətəyində bütün yazını, yayını, qışını o dağlarla keçirən şairlər şeirindən o saat tanınır. Dağlar elsiz, çöl tütəksiz çəmənlal. Mən bu dərdi oxlamağa gəlmişəm. Yaza nə var, yaylaqların payızda vəfasını yoxlamağa gəlmişəm. Gözləşirəm bulaqların gözü ilə, izləşirəm ötən çağın izi ilə, bu vüsalın, bu gəlişin özü ilə həsrətimi dağlamağa gəlmişəm. Susuz yurdum, tək məcməyi, tək sini. Şair kimi sözlə hörüf köksünü, gözlə çəkib bu dağların əksini ürəyimdə saxlamağa gəlmişəm. Boz təpələr sarı örpək bürünür. Duman, çiskin ayağıma sürünür. Ata yurdu, qardaş yeri görünür. Bir doyunca ağlamağa gəlmişəm. Naxış olur biçinçinin hər vəri. Qızıl payız ilhamımın sərvəri. Xəzan vaxtı bahar bilin əmvəri. Dağ çayıyam, çağlamağa gəlmişəm. Bax, o qızıl payızdan Aşıq Əhliman Rəhimov, Aşıq Əhliman Şirvanlı bizim böyük sənətkarımız xəbər verəcək gözəl bir saz havası ilə buyurun. Deyin görüm hansı şair söz qoşmadı sizə dağlar. Arzum budur vüqarınız heç gəlməsin gözə dağlar. Vurğun sazın çaldı getdi, eldən ilham aldı getdi, gözü sizdə qaldı getdi, siz qaldınız təzə dağlar. Vüqarınız elə sığmaz, hələ gəncəm qüdrətim az, Musa sizdən ayrı durmaz, yaşı çatsa yüzə dağlar. Yaşay
gelir saz gelir. Mevsimize oğlan hem de kız gelir. Mevsimize oğlan hem de kız gelir. Bezey verir bu diyara sevgi elmanın. Qələbə. Qələbə. Vanişlə Qələbənin gerçək hekayəsi. Bu mühtəşəm sənət əsəri. Niyyət işçisi Aşıq Əhliman Rəhimovun ifasında orta şəşən geçdiyi ustad çox sağ olun. Bu şeir tək bir poeziya nümunəsi kimi yox, biraz da etnografik bir material kimi çox qiymətli idi. Xalqımızın adəti, ənənəsi bu şeirdə öz əksini tapıb, bax buna görə xüsusi təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılarımız, Dədə Şəmşir şeirlərindən birində deyirdi ki, Lalədir, nərgizdir, evim eşiyim, qərənfildir, qızıl güldür beşiyim, köynəyim, sıx meşə qoymaz üşüyüm. Gül çiçəkli, göy yaylaqlar oğluyam. Göy yaylaqlar oğlu həmişə o yerin, yurdun həsrətində olan insandır. Tək o yerdə doğulmaq yox, o yeri təpədən dırnağa sevmək və o yeri öz yaşamı ilə qoşalaşdırmağı bacaran insandır. Bax, belə insanlardan biri də hörmətli şairimiz, həm də tibb işçisi Kamil Təbibdir. Kamil Təbib görünür ki, bəzən tibbin aciz qaldığı məqamda şeirlə müalicəni daha üstün tutur, o könül duyğuları ilə müalicəni daha, deyək ki, təbii bir üsul sayır. İstəyərdim ki, bu suala bir şair, bir vətəndaş kimi cavab verəsiniz. Bəs sizin könlünüz, o gül çiçəkli göy yaylaqlar oğlunun könlü, o dağlardan bu saat nə istəyir? O yerləri itirmiş birisi kimi, o yerlərin təşnəsi olan könlünüz, o yerlərdən nə arzulayır? Bilirsiniz, görməz mədəm. Biz dağlar qoynunda göz açmışıq dünyaya. Dağın hər bir adi bir niməti bizim üçün çox əcizdir. Yəni, əzizdir. Bəzən mən indi bir dəfə sizin sözünüzə qüvvət, Balakəndə bir yazın, ilk yazı baharda bənövşəni, kolun dibində bənövşəni gördüm, rastlaşdım və bu məqamda bu şehir meydana gəldi. Kimdən incimisən? Nədən güsmüsən? Bühmüsən boynunu belə, bənövşə. Düzəlt qamətini, qaldır başını, qarış çiçəklərə gülə, bənövşə. Baharın əzəli müjdəsi sənsən. Aşması, solması məzəli sənsən. Bütün çiçəklərin gözəli sənsən. Göz yaşın dönməsin selə, bənövşə. Səndə mi dünyanın qəminin çoxu? Elə bil gözündən tökülür yuxu. Sənin nə günahkar işin qaraxı? Gedib sığınmısan kola, bənövşə. Talih ikimizə eyni dərd verir. Kamil burada qərib, sən orada qərib. Əlacım kəsilib gecələr dərib, düzürəm yuxumda telə, bənövşə. Yadında mı biz bənövşə oynardıq? Səslənərdik, bizdən sizə kim düşər? Ürəyimdə deyərdim ki, o qızı nə olaydı, gətirməyə çəm düşər. Əsəm mehdən gül ətrini qoxuyub, sevinəydim sənə çələng toxuyub. Baxışınla baxışımı oxuyub, uşaqların arasına him düşər. İndiki yox, o məhəbbət olaydım. Bənövşə tək boynu bükük qalaydım. Qaçıb səni dəstənizdən alaydım. O dəstənin bir uşağı kəm düşə. Bu bənövşə həm təbiət etibarilə insanı tilsimləyir, həm məhəbbətə salır. Bənövşə boyu balaca olsa da özü bir dünya, bir güldü. Və istəyərdim ki, süzayəti də xatırlayaq. Yenə yavaş-yavaş el köçüb gedir. Dağların saralıb solan vaxtıdır. Ayrılıqdan dodaqların titrəyən gözlərin
kövrəlib dolan vaxtıdır. Bax, təbiətin bu vaxtında, mövsümün bu vaxtında aşk meyti bizi bir hava ilə, o havanın ovqatı ilə o dağlara, yurt yerlərinə aparsın. Dağlar dedin, yaralarım göynədi. Ay qoynunda gəzən vaxtım, haradasan? Hər bulağın lilparla içdiyim, hər çiçəyi üzən vaxtım, haradasan? Tifil çoban olam yazıya yüzümü, şeyh apara yüz gözümün tozunu. Duman çəndə itirdiyim quzunu axtarınca dözən vaxtım, haradasan? Kəhlik qovam qayasında, daşında, gözüm qala gədihlərin qaşında, at oynadan göy yaylağın başında qırğı kimi süzən vaxtım, haradasan? Gör nələrə kamil oldu tamarzı, qan olmaz ki gerçək ola bir arzı. Qar altından təzə çıxan yarpızı ovcalayıb əzən vaxtım, haradasan? O dağlar söz bağrım şan şan olubdu, doğulduğum el yadıma düşübdü. Tər-tər çayım, Muro dağı, o yerlər, Noruz batan, göl yadıma düşübdü. Ay vurulmuş, ayaq yalın başa çıx. Ədə, ədə, o dərədə nə gəzirsən, belə çıx. Anam məni çağırdığı ala çıx, şilləliyən əl yadıma düşübdü. Pay aparam, çantasına dolduram. Xan çobana bir bayatı çaldıram. Axşam üstü gürüldüyən ildirim, şaqqıldıyan sel yadıma düşübdü. Ay Şücaya, heç anmaz mı yaranan, ilahidən gözəl, göçək yaranan. Səhər-səhər bulaq üstə daranan. Bir ətirli tel yadıma düşübdü, Allah rəhmət olsun. Yada düşər xatirələr, bax bu anda həqiqətən çox xoş dəqiqələrdir. Niskili ilə, həsrəti ilə, sevinci ilə bərabər. Amma istəyərdim ki, bu ovqat itməsin, bu pozulmasın. İnsan yaşamıdırsa əgər kədəri ilə, sevinci ilə bərabər yaşamalıyıq. Meyti Mənsumov buyursun mikrofon qarşısında, bir az da o xoş ovqatı, o nostalji hissləri genişləndirsin. Çötü dağın qar payı, uzanıb yatdığım çəmən çarpayı, nə yaxşı görüşdük, nə yaxşı yenə. Xəyalım bulud təh burdan ötəmdir, demə saçındakı o dən nədəndir, yanmayıb qəlbimi yandıran təndir, nə yaxşı görüşdük. Nə yaxşı yenə. Bu da yəhərliyib mindiyim bozdaş.
gətir tablaş. Atam yadigarın ay köhnə damdaş. Nə yaxşı görüşdük. Nə yaxşı yenə. Yarpızan umacan ember, ay kuzu ataran balacan ember. Ne yakşı görüştük, ne yakşı yine, ne yakşı görüştük, ne yakşı yine. Əzizlərimiz, yine de aşk meyti, o niskilli, o həsrətli səsiyle bizi dağlara apardı. Ənvərcanın şeiri de vəsilə oldu o görüş yerlerinde bize. Təşəkkürümü bildirirəm aşk meyti, çok sağ olun. Bugün studiyamızda gənc olsa da gəlib çıxış etmək haqqı kazanan çok istedadlı bir gəncimiz var, aşığımız var, o yolcu Salmanlıdır. Bir neçə kəlmə onu da sözünü eşitmək məncə maraqlı olar. Bizim dağlar kəndimizi yatızdırır ətəyində. Burada min gülün ətri var bir ardın pətəyində. Kəhlikdim səhdi qoşa, qaqqıldaşa qaqqıldaşa. Barmaqlarım döndü daşa tüfəngimin tətiyində. Ənvər həsrət oldu payın, ömrü gödək ilin, ayın. Ürəyimi soruşmayın, qaldı çoban tütəyində. Yolçu çok sağ olun, sözünü, söhbətiniz ədəbli, ərkanlı, ustad yoluna layiqdir. Ümid varam ki, gələcəkdə bir gün sizi də ustad kimi xatırlayacaq. Bax, o arzu ilə sizi mikrofona dəvət edirəm. Ustad yoluna sizi aparan, yaxınlaşdıran bir ifa. Buyurun. Demərəm. Zirvəsində qar olmasa,
da kış olanda bir üzünde bir üzü yaz olmasa. Tepe görsen alçak alçak. Ne mrov de, ne deli dağ. Kuzeyində donan bulaq. Güneyində car olmasa. Təşəkkür edirəm ki, az oxunan havaları bugün dilə gətirməyə cəhd elədiniz. Verilişimizin son dəqiqələridir. Ən yığcam şəkildə fikirlərinizi söyləyin, bununla da efir saatini yekunlaşdıracaq. Qorxmaz müəllim, bir dəfə mən sizin yanınızda bir şiir dedim. Şiir tutdu sizi. Dediniz ki, aşıq kitabın eşitmişəm çıxacaq, xahiş edirəm, o şiiri kitabın birinci səhvəsinə yaz. Aşıqlıq göydən yerlərə gələndə mələhlə gəlir. Görünmək bilmir gözlərə, buğanaq küləhlə gəlir. Gəzib dolandım elləri, yığdım dürlü kəlmələri, əhlimanın şeirləri, hamısı ürəklə gəlir. Bunu mən sizə ürəkdən gələn kəlmələr şeirə çevrilib və bir kitabda toplanıb. Mən sizi təbrik edirəm. Sizin sənətinizin vurğunları adından, oxucularınız adından biz də Ozan Məclisi üçün ən dəyərli bir hədiyyə kimi onu rəfimizdə saxlayacağıq və tez-tez sizin tək səsinizə yox, həm də könül dünyanıza müraciət edəcəyik. Çox sağ olun. Aşıq Mehdi, çox qısa şəkildə bir sənətkar kimi bugünkü məclis və ümumiyyətlə müzakirə etdik sözü bəlkə də biraz çox əhatəli çıxır. Biz bugün poeziyamızda olan o təbiət təsvirini ifadə edən, təbiəti şeir dili ilə deyək ki, tabloya köçürən şairlərin şeirini dilə gətirdik. Bax, bu anlamda. Şairi də, aşığı da şövqə gətirən, vurğun eləyən gözəllikdir. Dağların da gözəlliyi, insanın da gözəlliyi, çayların da gözəlliyi, gül çiçəyin də gözəlliyi. O gözəllikləri görüb şairlər də yazmaya bilməz. Və yenə deyirəm, aşıqları da şairlər də coşa gətirən elə o gözəllik. Dəyərli tamaşaçılarımız, bəli, Ozan Məclisinə ayrılan efir saati demək olar ki, başa çatmaq üzrədir. Bizim böyük sənətkarımız Şəmkir rayonundan Morulla Aşıq Teymur kimi tanınan o böyük ustad deyirdi ki, el köçəndə yaylaqlara sərin yellər əsə dağlar, göz baxanda oylaqlara sazım gəlir səsə dağlar. Gəldim sizi yoxlamağa, şeir, dastan bağlamağa, yağış suyu saxlamağa, qayaların kəsə dağlar. Bax o... Yağış suyu saxlamağa qayaları kəsə dağlar, o yapıncı dağlar, o uca dağlar, nə bilim, şairlərə ilham verən dağlar bugün sizin sözünüzlə bir az da bizə yaxın oldu. Sanki biz dağlara gedə bilmədik, amma o sözlər, o şeirlər, o poetik deyimlər dağları bizə sarı gətirdi. Gün olsun ki, biz o dağlara gedə bilək. Tanrı inşallah ki, itirilmiş dağlarımızı da nəsib eləsin ki, gedib görə bilək. Şairimizin sözü bugünkü veriliş üçün elə bilirəm, ən yaxşı sonluq ola bilər. Təşəkkür edirəm, Qorxmaz müəllim. Bugün, deməli, Aşıq Mehdi Mənsimov öz gözəl ifası ilə bir şeir, Ənvər Rıza'nın bir şeirini dedi. Ənvər Rıza, mərhum şairimiz, həmimizin sevdiyi şairimiz, nə yaxşı görüşdük, nə yaxşı yenə görüşüb yazıb. Və onun o şeirini mən uşaq vaxtdan əzbər bilirəm. Mən talih elə gətirdi ki, burada da lap yaddaşımda gündəlik deyirəm. Ona bir cavabım var mənim, amma şeirin adı Kaş bir də görüşək, kaş bir də yenə.
ey uca zirveler, ey uca dağlar. Kaş bir de görüşək, kaş bir de yenə. Tutam ətəyindən, öpəm əlindən, kaş bir de görüşək, kaş bir de yenə. Hardasan qiblədən çıxan bulaqlar, ağlayıb gözlərin sıxan bulaqlar, quzu təhməliyib axan bulaqlar, kaş bir de görüşək, kaş bir de yenə. Ayal çınqayalar, haça gədihlər, moruqlu dərələr, sıldırım dihlər, qıy buran qartallar, ürkək əlihlər, kaş bir de görüşək, kaş bir de yenə. Yusan da, sərsən də yağışla məni, dolu töh başıma, hatuşla məni, üz-üzə gələndə bağışla məni, kaş bir de görüşək, kaş bir de yenə. Sizey qoşa qalan, quş qanat salan, kamildir yanında xəcalət qalan, düşsün ayağına günahkar balan, kaş bir de görüşək, kaş bir de yenə. Rəhməti yanvarırız da görüşüb rəhmətlik görüşəndə yazıb, amma mən arzum isə və bunu da sizə arzulayıram ki, kaş bir de görüşək, o dağlarla görüşək və sizlə həmişə görüşək. Bax, bu arzuda, bu istəkdə olan bir şairimizlə, neçə-neçə ustadaşığımızla, gənc istedadımızla görüşünüzə gəldiyiz və dəyərli tamaşaçılarımız, möhtərəm Ozan Vurğunları. Yeni bir efir saatına qədər sağ olun, salamat qalın. Shoot!